Hamıya salamlar. Bugün sizinle yeni il sürelerinin olmazsa olmazı bol vitaminli, ləzzetli qış salatı, vinaigret salatının ən dadlı ideal resipini paylaşacağıq. Salat qurmanı kimi onu deyə bilərəm ki, mən bu salatı çox yerdə yemişəm, amma anamın hazırladığı vinaigret salatının dadına çatan olmaz. Burada hazırlanma qaydası, ərzaqların tərəvəzlərinin nisbəti və özünə məxsus ləzzetli sosu onun dadını doyulmaz eləyir. Əvvəlcədən onu deyim ki, ərzaqların tərəvəzlərin miqdarını və dəqiq çəkisini video altında reseptdə qeyd edəcəyəm. Kartofu, çuğunduru, kökü buxar qazanında bişməyə qoyuruq. Suda da bişirə bilərsiniz təbii ki, amma biz adətən həmişə salatlar üçün tərəvəzləri buxarda bişirməyə üstünlük veririk. Bir armudu stəkan qırmızı lobiya götürmüşük. Axşamdan islatmaq lazımdır ki, tez bişsin, yumşaq olsun. Öz hazırladığımız malakan üsulu kələm turşusundan və öz hazırladığımız xiyar turşusundan da istifadə edəcəyik. Hər ikisinin hazırlama qaydası kanalımızda var. İlk şərhdə hər ikisinin linkini sizə paylaşacağım. Maraqlananlar izləyib mövsümündə hazırlaya bilərlər. Pişirdiyimiz tərəvəzləri və duzlu xiyarı bir qədər iri kub şəklində doğrayıb, duzlu kələmi biraz xırdalayıb, göğərtilərdən göy soğan, cəfəri və 1-2 tel də şüydü incə-incə doğrayıb, geniş bir qaba yığırıq. Tam yumuşalana qədər bişirdiyimiz qırmızı lobyanı da bura əlavə edirik. Ardınca salatın sosunu hazırlayırıq. Bir kasanın içərisinə 5 xörək qaşığı zeytun yağı və yaxud da xoşladığınız başqa bitki yağından, yarım limonun şirəsini, duz, qara istiot, pul biber, üyüdülmüş keşniş toxumu və burada olan ərzaqlar, lobya, göyərti, kartof qazverici xüsusiyyətə malikdirlər. Qazın köpün insanı narahat etməməsi üçün bura cirə və zirə də əlavə edirik. Xoşlamışsınızsa əlavə etməyə bilərsiniz. Yəni, ədviyyatlar damaq dadına görədir, amma məncə əksinə bu ədviyyatlar qazın köpün qarşısına almaqla yanaşı, həm də salata dad ləzzət qatır. Əlavə etməyiniz məsləhətdir. Tərəvəzləri yaxşı qatırıq. Ardınca sosu salatın üzərinə gəzdirir, bir daha yaxşı qarışdırır və salatımız hazırdır. Bu salatı gözlətməyə ehtiyac yoxdur. Hazırlanan kimi çox ləzzətli olur. Elə-belə süfrəyə veririk. Yox, əgər siz salatı gözlətmək istəyirsinizsə, onda məsləhətdir ki, göy soğanını əlavə eləməyəsiniz. Süfrəyə verməyə yaxın əlavə eləyərsiniz göy soğanı. Çünki qalanda göy soğan salatın dadını dəyişdirir. Bir də bütün salatlarda olduğu kimi vinaigret salatının da dadlı alınma sirri tərəvəzlərin ləzzətli seçilməsində, tam yumuşalana qədər bişirilməsində və nisbətinin düzgün götürülməsindədir. Burada bütün tərəvəzlər yumuşalana qədər bişməlidir. Çuğundur xüsusən gec bişən tərəvəzdir. Onu elə fikir verin ki, tam yumuşalsın. Həm də çuğundur dağılan tərəvəz deyil, tam yumuşaldın. Kartofu da çox elə pişirməyin ki, dağılsın, amma tam yumuşalsın. Həmçinin kökdə. Bir də sizə bir sir verim. Xanımların şikayətlərindən biri elə lobyalar var ki, onlar hələ-mələn bişirirsən, yumuşalmırlar. Bişirin lobyanı. Əgər gördünüz ki, lobya yumuşalmır, onda suyuna duzla yanaşı bir çimdik soda dağıtın. Soda onu tez yumuşaldacaq. Və həmçinin təlhul tam bişməlidir lobya ki, salat dadlı alınsın. Bu da bizim sizinlə paylaşdığımız daha bir ləzzətli salat resepti idi. İnşallah yeni il sürəniz üçün bizim reseplə hazırlayın, çox bəyənəcəksiniz. Əgər video sizin üçün maraqlı, faydalı oldusa, like etməyi, şərh yazmağı unutmayın, şərhlərinizi gözləyəcəm. Heç olmasa videonun sona qədər, bura qədər izləmişsinizsə, bir qızıl gül göndərib. Bizi sevindirə bilərsiniz. Bilərik ki, videonu kimlər sona qədər izləyib.
Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.